Salam rayon Laçı Abşeron kanalının izleyicileri. Abşeron rayon Masızır qəsəbəsi Qurtuluş 90 yaşayış kompleksində yeni təmirdən çıxmış bir gözəl mənzilimiz çıxıb satışa. 16 mərtəbə mənzil isə 2-ci mərtəbəsində yerləşir. Mənzilin umum məsahəsi 50 kvadrat metr iki otaqlı. İndi biz hal-hazırda mənzilin girişində koridorundayıq. Mənzilin giriş qapısı dəyişilib, seyf qapı qoyulub. Qapıdan girən kimi sağda bir yeriş qapı üçün nəzərdə tutub. İndi biz başlayırıq mənzilin qonaq otağından. Bu mənzilin qonaq otağıdır. Mənzil şəhərcinin tam girişində yerləşir. Mənzilin suyu, işığı, mərkəzləşmiş istilik sistemi, telefon xətti daimidir. Qazın da xətlər çəkilib, inşallah yaxın vaxtlarda veriləcək. İndi isə keçirik biz mətbəxə. Bu isə mətbəxidir. Şəhərci ilə məktəb bağça fəaliyyət göstərir. Mənzillə məktəbin bağçanın ara məsafəsi 100 metr olar. İndi isə keçirik yataq otağına. Bu isə yataq otağıdır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.